Aran Qarabağ bölgəsinin xəbərlərlə tanış olacaqsınız. Bunun üçün LTV-yə bağlanırıq. Elmir Həsənovu dinləyəcəyik. Salam, hər vaxtınız xeyirli olsun Elmir. Buyurun, xəbərlərinizi təqdim eləyin. Salam, hər vaxtınız xeyir olsun Vüsalə. El televiziyasının Aran Qarabağ bölgəsindən hazırladığı xəbərləri təqdim edirik. Ramazan bayramı ilə əlaqədar Mingəçevir və Yevlaxda fəaliyyət göstərən avtovağzallar işini bir az da ciddi tutub. Hər iki müəssisədən bayram günlərində heç bir çətinliyin yaranmayacağı bildirilir. Mingəçevir şəhər avtovağzalı Ramazan bayramı ərəfəsində işini bir az da ciddiləşdirib. Müəssisədə bayram günlərində gediş-gəlişin çox olması səbəbilə yarana biləcək sərnişin sıxlığının qarşısını almaq üçün tədbirlər görülür. Avtovağzalın direktor müavini Vahid Quliyevin sözlərinə görə, xəttə əlavə nəqliyyat vasitələrinin çıxarılması nəzərdə tutulur. Bayram münasibəti ilə qarşıdan gələn çətinlikləri aradan qaldırmaq üçün rəhbərlik əlavə maşınları cəlb eləyib, söhbətlər aparmışıq. 40-a qədər maşın nəzərdə tutmuşuq ki, əgər harada tünlük olsa, maşınları oraya yönəldək. Sərnişinlərin qəbul olunması, yola salınması üçün hər gördüyünüz kimi hər cür şəraitimiz var və hər hansı bir çətinlik gözləmirik. Yevlax şəhər avtovağzalı da bayram qabağı hazırlığını görüb. Sərnişinlərin Respublikanın müxtəlif istiqamətlərinə daha asan getməsi üçün 15 mikroavtobus və 4 iri tutumlu nəqliyyat vasitəsinin imkanlarından istifadə olunur. Həm Mingəçevir, həm də Yevlax şəhər avtovağzallarından bayram günlərində biletlərin satış qiymətlərində artım olmayacağı bildirilir. Nərmin İbrahimova, Ramin Ələsgərov, Mingəçevir, Yevlax. Saatlı rayon sakininin varlanmaq arzusu gözündə qalıb. Saatlı polisi onun narkotika satışından gəlin götürmək planlarını alt-üst edib. Saatlı rayonunun Qaranuru kənd sakini Sahibəli Rüstəmovun həyatyanı sahəsinə baxış keçirilərkən orada narkotik vasitənin becərildiyi müəyyənləşdirilib. Xaşxaş 2015 adı ilə keçirilən əməliyyat tədbirləri zamanı həmin narkotik vasitələrin 93 ədəd çətənə kolu olduğu aşkarlanıb. Bundan əlavə Sahibəli Rüstəmovun həyətindəki yaşayış mənzilindən 2 litrlik balona qablaşdırdığı, artıq qurudulmuş halda olan narkotik tərkibli bitki və 18 ədəd kibrit qutusuna satmaq məqsədi ilə qablaşdırılmış yenə də narkotik tərkibli bitki götürülərək sənədləşdirilmişdir. Bu işlə birinci dəfədir məşğul olduğunu deyən Sahibəli Rüstəmov kollara 3 aydır ki, agrotexniki qaydada qulluq etdiyini etiraf edib. Məqsədi isə narkotik vasitə hesabına varlanmaq olub. Bunları əkmişdim, məqsədim burada kasıb adamam. Ailə böyük, fikirləşirdim ki, əkim özümə ev tikmək istəyirdim. Yəni, bu məqsədlə əkmişdim, ev tikmək. Fakt üzrə Saatlı rayon polis şöbəsində araşdırmalar davam etdirilir. Nərmin İbrahimova, Rəhman Əsədov, Mirəl Əkbər Hüseynov, Saatlı. Ağdamlı gənclər həqiqi hərbi xidmətə yola salınıblar. Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin Ağdam şöbəsində keçirilən mərasimdə bildirilib ki, vətəni qorumaq işində ağdamlı gənclərin də çiyininə vətəndaş yükü düşür. Qeyd olunub ki, ərazisinin 77% işğal altında olan Ağdam rayonunun bəzi kəndlərinin sakinləri indi də düşmən gülləsinin səsinə oyanırlar. Çağırışçılar isə bu gün vətənin onlara ehtiyacı olduğunu deyiblər. Tədbirə qatılanlar gənclərə şərəfli xidmət yolu keçməyi tövsiyə ediblər. Yerli incəsənət nümayəndələri konsert proqramı ilə çıxış ediblər. Orada qeyd olunduğu kimi, orduya getmək. Çünki bu çağırışların böyük əksəriyyətinin ataları, əmirləri, doğmaları Qarabağ müharibəsinin iştirakçısı olan veteranlardır. Və mən əminəm ki, onlar öz əcdadlarının qanında olan, öz atalarının, babalarının qanında olan o yiğidliyi, o fədakarlığı öz xidmətlərində də nümunəvi olaraq göstərəcəklər. Region Xəbərin bugün buraxılışı üçün təqdim edəcəyimiz xəbərlərimiz bunlardan ibarət idi. Bu və digər xəbərlərin daimi yenilənən inkişafını isə El Televiziyasının rəsmi elektron ünvanı olan ltv.az saytından da əldə edə bilərsiniz. Diqqətinizə görə təşəkkür edirik. Vüsalə, buyurun, indi isə söz sizdədir. Sağ olun. Xatırladım ki, Aran Qarabağ bölgəsinin xəbərlərini Elmir Həsənovun təqdimatında izlədiniz.